Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Erməni şərəfsizləri Qarabağla bağlı xəbərlərimizi dislike edir. Xəbəri like edərək bizə dəstək olmanızı xahiş edirik. Ordumuz və Qarabağla bağlı daha bir şad xəbəri sizlərə təqdim edirik. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin hərtərəfli təminatı, qoşun xidmətinin təşkili və sosial məşət şəraitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Döyüş növbətçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə Xocalı rayonu ərazisində əsaslı təmir edilmiş müasir avadanlıqla təchiz olunmuş artilleriya hərbi hissəsinin açılışı olub. Hərbi hissənin xidməti otaqları, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi birlik komandiri general-mayor Mais Bərxudarı Xocalıda yeni hərbi hissənin açılışı münasibəti ilə Müdafiə Nazirinin təbriklərini şəxsi heyətə çatdırıb onlara xidmətlərində uğurlar arzulayıb. Azad olunmuş digər ərazilərimizdə yeni hərbi hissələrin tikintisi planlı şəkildə davam edir. Dəyərli izləyicilər, sonda qüdrətli Azərbaycan ordusunu təbrik etmək üçün fikirlərinizi yorumlarda gözləyirik. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.